Söhbət Ermənistandan daha çox onun havadarlarından gedir. Fransanın mövqeyi bizə bəllidir, amma Birləşmiş Ştatlarla bağlı ağıllarda suallar var. Birləşmiş Ştatların ümumiyyətlə çox fərqli bir dünya tarixində. İndi Birləşmiş Ştatların o qədər də böyük bir tarixi yoxdur. Son 200 il üstə gəlib götürsək, yeni bir ölkədir, yeni bir dövlətdir. İki dünya müharibəsindən ən çox qazanclı çıxan Amerika Birləşmiş Ştatlarıdır. Həm silah bazarından, həm də ki ərazisində döyüşlər olmadığına görə. Və burada Amerika Birləşmiş Ştatlarında sonuncu dəfə vətəndaş müharibəsi və ondan bu tərəfə ərazisində böyük müharibə olmayıb. Böyük müharibə olmadığına görə ərazisində və qonşu ölkələrlə problemlər yaşamadığına görə görünürdü ki, Birləşmiş Ştatlar bu Avrasiya materikində gedən proseslərdən sanki ya bilmirəm tam olaraq dərk edə bilmir ki, bu müharibələr axı insanları yorur. Müharibələr fəlakətdir. Söhbət tərk etməməkdən gedir, yoxsa maraqlardan gedir burada? Həm maraqlardır, həm də o maraqlardan da əlavə. Özü də yaşamayıb, axı, bilməyib o nə hissdir o. Ölkəsi dağılmayıb. Bir dəfə 11 sentyabr deyirlər, o 2001-ci il, ondan sonra da dünya dəyişdi. Ancaq Birləşmiş Ştatlar neynədir? Dərhal dünyanın o başından, okeanın o başından gəldi, İraq, Əfqanistanda əməliyyatlar keçirdi ki, mənim ölkəmə qarşı təhdidlər buradan formalaşır. Əgər Birləşmiş Ştatlar yaxşı ölkəsində təhdidlər varsa, bizim də ölkəmizə təhdidlər var. O təhdidlər yaradan səbəblərdən biri məhz hal-hazırda hələ də çıxarılmayan erməni yaraqlardır. Bir dəfə biz, tək Amerika Birləşmiş Ştatları yox, elə digər dövlətdə, Türkiyədən başqa hansısa bir dövlət bunu deyibsə, deməyib. Hətta Rusiyanın özü belə öz məsuliyyəti göstərir, demirlər. Bir dəfə desələr, onda mən sizə deyərəm ki, bəli, həqiqətən burada sülh üçün addımlar atır, amma demirlər.